Salam əziz göyçaylılar, biz yenə göyçaydayıq, Sabir bağındayıq və mənim layihəm ətalətdən uzaq işıqlı insanlar sorağında davam edir və hər dəfə qeyd elədiyim kimi mən bir işıqlı insan tapıram göyçayda, onunla biz ünsiyyətdə oluruq. Bugünlə bizim çox maraqlı bir qonağımız var yenə də. Göyçayda 6 nömrəli məktəbin tarix müəllimi, eyni zamanda dəyərli bir ziyalıdır, gənc olmağına baxmayaraq. Tərlan Qarayev. Çox sağ olun. Tərlan bəy, xoş gəlmisiniz. Xoş gördük Vasif bəy, xoş gördük. Bizim layihəmizi izləyirsiniz hər halda. Şübhəsiz, hamısını izləyirəm. Çox gözəl. Mən istəyirəm ki, birinci onu qeyd edim ki, Tərlan müəllim, düzdür, yaş faktoruna toxunmaq çox olmur, amma 45 yaşı var, amma belə deyək də 2000-ci ildən müəllimdir. Mən özümə də qəribə gəldi, çünki laf gənc vaxtından şagirdlərlə işləyir. Ümumiyyətlə, müəllim olmaq peşəsi necədir, çətindirmi? Çətindir, həm məsuliyyətlidir, həm şərəflidir. İndiki zamanda biraz da ağırdır. Bilirsiniz, Vas bəy, biz oxuduğumuz dövrdə, 80-ci, 90-cı illərdə də müəllimi etalon kimi qəbul edirdilər, müəllimi əl çatmaz qüvvə kimi. İndi də o müəllimlərimiz var, indi də o müəllimlər ki, onlar biz etalon kimi qəbul edirik, bir əl çatmaz qüvvə kimi qəbul edirik. Amma indi informasiya bolluğunda uşaqlar, o uşaqlar döyür, o uşaqlar döyür. Uşaqlar psixologiyası dəyişir. Dəyişib psixologiyası. Yəni bizim dövrdə informasiya biraz az idi, indi internet əsridir, kompüter, telefon. Hamısı o informasiyalar sürətlə gəlir və ona görə də uşaqlar bizim dövrün uşaqları deyil. Yəni, tamam dəyişilib uşaqlar. Amma yenə də müəllimlik özü bir əl çatmaz, müqəddəs bir sənətdir, peşədir. Nə yaxşı ki, müəllim olmuşam və sevinirəm ki, müəlliməm və bugün də dəst edəyim uşaqların pisi yaxşısı olmayıb. Hamısına baxıb fərəhlənirəm. Qani edilmi onların təhsili? Hamısı, hamısı demək olar ki, qani edilmi. Düzdür. Müəyyən qüsurlar olur, hə, olur, amma çox böyük üstünlüklə uşaqları çox sevirəm və onların təhsillərini də məqam edir. Tələm əmin, bax, indi biz bir məqama toxunduq. Bizim də təhsilimiz eyni yaşadıq bir az. 80-ci, 90-cı illərə düşür. Həqiqətən o dövrün uşaqlarında bir balaca həm məsuliyyət var idi, həm bir az abirhəyə deyirləri. Utancaqlıq, biraz çəkingənlik var idi. Düzdür, mən özüm bu utancaqlıq və kompleks hissini çox sevmirəm. O da çox yaxşı deyil. Amma biraz o etiket qaydaları ki, var idi. Müəllimdən biraz ağır edirdim. Müəllimə yaxınlaşanda biraz ehtiyat edirdim. Bəli. Amma bəli, bu 2000-lərdən sonra biraz dəyişdi bu şeylər. Amma indi bunu nizama salmaq üçün ailədən mi bu məsuliyyət başlayır? Yoxsa elə birbaşa məktəbə gəlirsə, məktəbdən xilas vermək lazımdır bu uşaqları? Vasif bəy, necədir deyim? Bax, hər bir uşaq çıxdığı evin güzgüsüdür. Bu bir mənalı belədir. Yəni, çox maraqlı fikir. Yəni, uşaq evdə hansı tərbiyəni görürsə, cəmiyyətə də onu təqlidini eləyir. İkinci də, cəmiyyətimiz çox bulaşıq bir cəmiyyətə çevrilib. Niyə? Mətbuat, televiziya, bizim dövrümüzdə, misal üçün, televiziyada çoxlu uşaq verilişləri gedirdi, kinolar götürdü, çay yay tətillərində uşaqları həvəsləndirmək üçün filmlər verirdilər, Bənövşə Uşaq Korun konsertləri olurdu filan. Yəni uşaqları, müəllimlər yay tətilinə çıxanda uşaqları göndərirlər məcbur kitabxanaya. Sabir adına kitabxana var idi. Bizim sinif rəhbərimiz vardı, Məhbub müəllim, ədəbiyyat müəlliməsi idi. Bizə yazıb verirdi ki, bu kitabları oxuyasın, sizdən soruşacağım. İndi o şeylər yox. Tez üsulu çıxandan sonra ümumiyyətlə uşaqlar ədəbiyyatdan kənar durublar. Belə deyək də, bədi ədəbiyyatdan ümumiyyətlə kənar durublar. Müntəqabat demək olar ki, yoxdur. Məktəblərdə müntəqabat yoxdur da, oxumurlar. Məsələn, keçirlər Müsibət-i Fəxrəddini şablon şəkildə bu cümlələri öyrənməlisən ki, testdə bunlar düşür və səlam. Orada Rüstəm bəyin monologu, nə bilim, Fəxrəddinin orada diyalogu, heç biri yoxdur. Qətib bilmirlər və əsər nədən söhbət gedir, onu bilmirlər. Və bu da, yəni uşaqların məlumatsızlığı nəticə etibarilə gəlir, uşaqların o bulaşıq cəmiyyətdə bulaşıq maşına gətirib çıxarır. Bax, çox dəqiq məqama toxumdu Tərlan müəllim. Ümumiyyətlə, mütaliəsizlikdə, mən də görsək, hansısa bir gənc, bir cavan şahlarla söhbət eləyəndə, mən görəm ki, o, məsələn, ünsiyyət qurmaqda çətini çəkir və heç vaxt gözünün içindən çox baxmır. Biraz elə bil ki, ünsiyyət yoxdur da, ünsiyyət çox geniş deyil, çox adam görməyiblər, çox mühit olmayıblar. Bəs ona görə kitab insanı xilas edir ki, sən kitab oxuyanda deyibirsən ki, bəli, mütaliə demişəm, bədii ədəbiyyat özünüzün marağı nə dərəcədə olub
oxumuşam. İndi də özümün şəxsi kitabxanam var. Harada bir 500-ə yaxın kitabım var. Maşallah. Yəni özündə çox oxumuşam. Məsəl üçün İsa Hüseynovun əsərlərini çox oxumuşam. İdeal əsərin zaman-zaman oxuyub inanın ki o əsəri ilə bir şey yaşamışam. Hə, təsirinə çox təsirinə düşmüşəm bu əsərin. Sultan Əmirli obrazını. Bir də orada Qılınc Qurban obrazı var da. Bax özümü o dövrdə təsəvvür eləyirdim. O filmi də var, tütək səsi. O hamısı onlar bir o saz əsəri deyil, tütək səsi. Onlar hamısını bir yerə yığıb bir kino çəkiblər. Sənə. Amma ideal əsəri o möhtəşəm bir əsərdir da Muğanna. Çünki biləm nəyə görə Qılınc Qurban deyirsiz, yazma düşdü Yusif Vəliyev oynayıb. Bəli, bəli, tütək. Qılınc Qurbanam mən inadımdan dönmərəm bu. Yəni həm də orada da filmdə də yaxşı idi. Filmdə yaxşı heyət var idi. Deməli, həm də əsəri mən təqdiməm deyirsə deməli dəqiqliyinə kimi və onda da usta deməli olaqlam İsa Muğanna. Usan bəli, bəli. İsa Hüseynov Muğanna. Hə, Muğanna kimi idi. Bəs xarici ədəbiyyata necə maraq olur? Xarici ədəbiyyata marağım olmayıb. Məsələn, ümumiyyətlə xarici ədəbiyyata maraqlanmamışam. Ona görə ki, öz belə deyək, ədəbi mövzumuzu hamısını üstün tutmuşam. Özümüzə baza çoxdur da. Hə, bax məsələn, Sabirin Hopovnaməsini mən bütün Avropanın belə deyək, ədəbi külliyyatını heç yaxında buraxmaz. Elçin Bilalov da dünən Hopovnaməni dedi. Sonra Nizami Gəncəvinin Xəmsələrin o Fransada dünən hansı alim deyib ki, Nizaminin Xəmsəsini qoy, bütün Avropanın ədəbi mühitini qoy. Nizaminin Xəmsəsi ağır gələr. Yəni Nizaminin Xəmsəsini oxuyandan sonra mənə hansısa bir Cekin əsəri maraqlı ola bilməz axı. Bəlkə yalan deyirəm. Mən belə bilirəm. Ramiz Rövşənin şeirlərinin vurğunuyam, Musa Yaqubun dəlisi olmuşam. Dəlisi olmuşam. Zəlimxan Yaqubu oxumuşam. O deyir 11 şeir var, deyir gəlib deşir ürəyi dərd ürəkdə qalanda dərdləşmək gözəl işdir, dərdini duyan. Duyan ola. İndi dərdləşməyə gəlmişik də. Belə dərdləşirik. Bəli, bəli. Musa Yaqubun da bəli, çox gözəl şeirləri var. Özə mən həmişə mən böyük fikir qanadı ilə uçulmaza uçmaq olar. Xırda xuruş fikirlərlə deyir, kol-koslara qondunsa heç. Bir dünyəvi məhəbbətlə bülbül dolaşmaq olar. Samanlıqda dən üstünə cibildəyib qondunsa heç. Arxadan gələnlərlə tənləşməyə nə var qağa? Hünərim var, yetiş görüm birincilər gedən yola. Bu dünyanın kəhər atı, səməndə atı dura-dura. Hər yerişi yeriş bilib kör yabıya mindinsə heç. Bəxtə varsız olsam belə, dağda qarsız olsam belə, bağda barsız olsam belə, deməginə zaman belə, dövran belə, insan belə. Yeri bağlı, göyü bağlı, kirbit çöpü olsan belə, bir kimsənin çırağını yandırmamış söndünsə heç. Musa Yaqub qoyacaq, böyük. Çox gözəl, çox gözəl. Yalan mənim, ilə poeziya toxunduq. Başqa hansısa şeylər, sevdiyiniz şeylər var, yadınıza qalan. Ramiz Rövşən deyir, gələrlər tutaq gedək, gedək biz olmayan yerə. Biz olmayan yerə. Hər dərdi unudub gedək, dərdimiz olmayan yerə. Burada qoyaq özümüzü, bu qırışan üzümüzü, bu köhnələn sözümüzü gedək sözə olmayan yerə. Atam oğlu az çapala, çətin sən deyən tapıla. Bu Ramizi kim aparar, o Ramiz olmayan yerə. Gözəl şeydir. Xüsusi şeylər seçim, bana təllam mənim ki, bu öyle. Təllam mənim, filmlərə münasibət tutmuşsun? Filmlər, Azərbaycanda misal üçün, bax, mən bir axlarım bir yoldaşla söhbət edirik. Məsələn, Azərbaycanda, misal üçün, bilirik ki, 91-94-cü illər birinci Qarabağ savaşı, 2020-ci ilə 44 günlük vətən savaşı dövründə bir dənə ürək açan bir müharibəyə həsr olunmuş bir film yoxdur ki, ona baxasan. Məsələn, Sovet filmlərinin hamısı bir-birindən gözəldir. Hamısı bir-birinə, yəni Sovet dövründə çəkilən filmlərdən gedir söhbət, yəni Sovet ideologiyasını təbliğ edən filmlərdən getmir də. Yəni Sovet dövründə çəkilən, məsəl üçün biz bir yaxşı tütək səsini dedik də, tütək səsi, Nəsimin öz olsun, Nəsimin filmi, elə bir film yarada bilərlər, Babək filmi olsun, elə bir film çəkilə bilər, mümkündür. Esir və Babək çəkiləndə Esir dövründə ən böyük büdcəsi olan və ən böyük gəlir gətirən film olub. Orada görürsün nə boyda, masovka da, yəni heyət var orada. 100 minlik ora heyət gətirə bilər, o qoşunları ora yığmağa. Özə o filmdə üzr istəyirəm, bizim Akif Rüstəmov, Allah onun canı sağlığı versin, orada ikinci rejissor olub. O, təsəvvür ki, o adamlarından o məşğul olub. Gör, nə qədər adamlar. Naxçıvanın düzündə, 60 dərəcə istidə gəlirdi o. Onlara deyirsən ki, vaydı, burada komanda veriləcək, hamısını yığırsan, hamısını bir-biri başa salmağa, hələ bir deyə dərərdən təpədən gəlir. Bəli, Azərbaycanda bugünkü gün çəkilən filmlər heç... Çox qanı eləmir sizi. Ümumiyyətlə, ümumiyyətlə. Məsələn, Vaqif Mustafayevin çəkdiyi Yaramaz filmi, yəni adama təsir eləyən, yəni bir düşündürən bir film kimi yadda qalıb. Sonra Milli Bomba filmi. Milli Bomba çox xoşum gəlir məndə. Ayaz Salayevin çəkdiyi Yarasa filmi var, bilməm necə. O da, yəni, dəyər verdiyim günlərdə. Özə, Yarasada həmişə o, keçən Rasim Balayev dedim mən onu. Orada görürsünüz o, gözü görmür. Bəli. Kör adam, yəni gözdən qüsurlu adam gedir kino teatrda kinoya baxmaq. Bəli. Divarları tutatlar. Bəli. Biletə alır gedir. Yəni,
Hamısı bir mesaj var. Hamısı yani bu insanın çoğuna sevgisini de gösterir ki o görməsə də belə hiss edəcək. Mənalı sözlər. Həm də o Sovet dövrünə çəkilən filmlər insanı bir tərbiyəvi mühitə aşılayır. Hə, yəni, o da var. Yəni, yəni çox belə mükəmməl çəkilir. Hər tərəfdən də insana təsir eləyir. Məsələn mən Həsən Əbül üçün qardaşı Ənvər Əbül üçün çəkdiyi bir pəncərə filmi vardı. Hə, orada köçəri obrazı var. Köçəri, o obrazı Ruslan Nəsirov oynayır. Bəli, rəhmətlik. O çəkilən o filmə baxırdım. Uşaq evlərində böyüyən uşaqların yaşadığı həyat adam necə təsir eləyib? Adama təsir eləyir də. Yəni adama təsir eləyir. Film vacib baxırsan, filmdə baxdı getdi. Amma o uşaqlar elə ki, doğrudan da o uşaqlardır. Andos elə bil ki, o seçilmiş uşaqlardır ki, o uşaq evində böyüyən uşaqlardır. Biz internetin yanında oluruq. Yaydı məsələn biz o bağda onun həyətində futbolca da oynayırdı o uşaqlar. O uşaqlar rast gəlirsiniz. Orada rast gəlirdik. İndi daha elə bir uşaq qalmır. Bizim uşaqlarımızda çox idi o uşaq. İnanırsan evdən olaraq çörək gətirirdi. Pul verirdi. O vaxtı bubliqum saqqızları çıxırdı, turba saqqızları çıxırdı. Onlar da onun şəklini yığırdılar. Yığırdıq, saqqız gətirib verirdi ki, o film də o ərəfədə çıxdı. Sən inanırsan təsirli. Çox təsir, mən o filmin təsirinə düşdüm. Yəni amma indi çəkilən filmlər, yəni tamam mən indi danışır. Özü də təsirlənir, həm də mən özüm də təsirlənirəm. Niyə? Çünki Pəncərə filmində o uşaqlar hətta orada mən deyirəm ki, mən Valeh Kərimov, Moşu kimi tanıyırdı. Məsəl üçün, Valeh Kərimov çox filmə çəkilmirdi, 200 filmdə var. Bəli. Orada biz ona nifrət edirik. Görürsün, o uşağın gətirib qoyuruq ki, döz, yaxşı olacaq. O obrazı yarada bilib daha. Demək, Moşudan əlavə bunda bu da alınır. Bəli, bəli, da, dram, bəli, dram da alınır. Yəni, məsəl üçün, orada o uşaq ki, ağlayır ki, yəni, getmə də ata, mən burada qoyma falan. Yəni, çox təsirli məqamlar var. Və mənə gəlir ki, Pəncərə filmi Azərbaycanın ən gözəl filmlərindən, bəli, bəli, ən düşündüyüz filmlərindən. Yəni, onlar hamısı reallığı əks etdirir. Reallığı və bir də, yenə deyirəm, tərbiyə aşılayır. Cəmiyyəti tərbiyə, cəmiyyəti saflaşdırmağa, tərbiyələşdirməyə belə deyək də, alışdırır. Amma indiki, vallahi, yoxdur. Hətta orada yox. Bəzi məqamlar var. Məsələn, o uşaqlar, o intihar eləmiş uşağın quzusunu bəli, bəli. Şeylər, kəsib yeyirlər. Və uşaqlar görsən, hamısı onlar gedəndə başlayırlar quzu kimi oturub mələməyə ki, yəni sən bizim o rəhmətli dostumuzun bəli. Quzusunu yemişsiniz də siz. Yəni siz cinayətkarsınız. Bəli, və bəli. Yəni necə onu verir? Yəni necə o detallar? Filmdə detallar çox vacib. Bəs nə? Sırf bizim Sovet dövründə çəkilən Azərbaycan filmlərimi bəyənirsiniz yoxsa Sovet Rus filmlərini? Ümumiyyətlə yox. Moskva göz yaşları inanmır. Bəli, bəli. Moskva göz yaşına inanmır. Sonra Baharın 17-ci anı filmi. Hə, o da serialdır. Hə, çox gözəl. Bir yaxınlarda bir şey oxudum. Elə sosial şəbəkədə Adil İskəndərova esseri xalq arası adı niyə verilib? Demək, Stalin müharibədən sonra göstəriş verir ki, müharibəyə aid film çəkirsiniz bütün 15 respublikaya. Hamı çəkib gətirilir və filmin birbaşa göstərəndə Stalin özü oturub bir-bir izləyir ki, görək hansı bəli. Xoşuna gəlir. Və qətiyyən durub hamısı baxandan sonra deyir ki, heç bir film xoşuma gəlmədi. Və bütün o kinostudiyanın rəhbərlərinə yazır ki, bəs sizə sual verirəm, niyə xoşuma gəlmədi? Bu filmdə hansı məqam mənim xoşuma gəlmədi, mən onu bəyənmədim. Hamı durub bir-birinə baxır, adı şənəf durub deyir ki, mən deyə bilərəm. Deyir, desən, sənə esteri xalq arası adı verəcəm. Deyir ki, biz filmdə Hitler Almaniyasını çox zəif və bir düşük obrazda yaratmışıq. Stalin durur ayağa, gəlir şəxsən görür, deyir ki, bəli, mən Stalin, General Simus, mən elə bir adama 5 il müharibə aparmışam, mən elə bir adamla. Siz onu elə bir güclü göstərməzsən, yəni elə bir güclü adamı mən dəf edə bilmişəm. Gözü maraqlı məqam. O dövrdə də çəkilən filmlərdə ki, yəni hamısı bir-birindən gözəl filmlər alınır. Hətta o Baharın 17-ci anında biz müharibəni görmürük. Bəli, bəli. Amma o hissi yaşayırıq. O müharibə dövrünü yaşayırıq. Bəli, bəli. Məncə filmin gücü də onda. Bax indi 44 günlük Vətən müharibəsi getdi da. Bir dənə şair Ana və Paşalyon yazdı. Belə bir bax bir dənə musiqi bəstələndi. 92-ci ildə o əskər marşı çıxmışdı Cavanşir Quliyevin. Bəli. Elə bir marş var, yoxdur. Ancaq o mahnılar ki yazıldı. Şəmsistan əl zamanlığının oxuduğu mahnılar hamısı 92-ci ildə, 94-cü ilə qədər yazılan mahnılar idi. Onlar çox qəşəng vətənpərvər ruhlardı. İnanın, biz bax mən 44 günlük Vətən Savaşında biz 6 nömrəli məktəb 3 şəhid verdi. Ümumiyyətlə bizim məktəb 10 dənə şəhid verib. Vətən müharibəsi şəhid. İndiyə kimi, yəni 1-ci və 2-cində də 3 şəhid, Babək Səmidli, Elşən Nuriyev, bir də Vasif Məmmədov. Biz onların hamısının dəfnində iştirak etmişik, özü məktəb olaraq təşkil etmişik. Uşaqların hamısını özümüz qabaqda getmişik ki, hamısını yəni təşkiləmişik və o sarsıntıları, o valideynlərin yaşadıqlarını görmüşdü. Amma sənə inandırım ki, məsələn, bizim bir yaxın qohumumuz, bibim nəvəsi şəhid olmuşdu, Tərtərdən gedib onun cənazəsini biz gətirmişdik. Bəli. Rəhmətli daminə ikimiz gətirmişdik.
Mən o uşağın şəhid olmasına sevindim. Niyə sevindim onu deyim sənə. Biz kəndimizin ala qapısından girəndə, harasa ala qapıdan onların qapısına qədər bir 2 kilometr yoldur. Yol boyu bütün insanlar əli bayraqlı, Göyçayın bütün yerlərindən, ətraf rayonlardan gəlmişlər. Və elə bir izdiham görməmişdik. Yəni xalqda bir vətənpərvərlik hissi, ruh o qədər yüksəldi birdən-birə. O bu yaxınlarda rəhmətə getdi Elxan müəllim. Əməl harada? O deyirdi ki, onun bir fikir vardı. Deyirdi mən gənclərə baxırdım, deyirdim ki, bunlardan necə? Bunlar nə ayıracaq? Bunlar Qarabağ olacaqlar. Mən məsələn Elşənə dərs demişəm, Vasifə dərs demişəm. Babək bizdən yuxarısıdır. O qədər sakit təbiət uşaqları idi. O qədər belə yəni səsi çıxmayan, belə də yəni ağlına gəlməz ki, bunlar Vasifin elədiyi qəhrəmanlıq. Vasif ölümündən sonra orden aldı. 8 dənə medal almışdı. Vasif belə deyək də kasıb, imkansız bir ailənin uşağı idi. Atası qoyub getmişdi sonradan. Yəni onlar barışlar ilə falan onda sözüm onda deyir, amma yəni harasa bir sıxıntı yaşayan bir uşaq idi. Yəni heç kimlə kənarda bir durub baxır deyir ki, Vasifin o qəhrəmanlığı gündən sonra dedim ki, onda biz harasa səhv eləmişik özümüzə. Bu yəni qəhrəmanlar içəridən yetir. Qəhrəmanın üzə çıxması tam o insanı aça bilməmiş. Bəli, aça bilməmiş. Zaman lazım ki, qəhrəmanlıq üzə çıxsın. Elə qeyd edim ki, sözlə qüvvət biz keçən ilin bu günü 21 avqust biz elə burada deməli bir şəhidin 6 nömrəli məktəbin şəhidi Ceyhun Xəlilovun bəli bulağının açılışı. Bulağının açılışı idi. Biz elə Təlim müəllimlə də orada tanış olmuşduq. Və qismətə bax ki 1 il sonra eyni bəli, gündə bəli. Biz yenə də burada oturub söhbət edib və həmin mövzulara toxunuruq. Bəli, bəli. Təlim müəllim xoş oldu yəni sizinlə ünsiyyətimiz. Mən düşünürəm ki bu görüşlər davam eləməlidir inşallah. Və şadam ki bizim sizin kimi dəyərli ziyalımız da var və belə həssas bir insandır. Çox sağ olun. Çox gözəl söhbətlər elədiniz, şeirlər dediniz. Ruhumuzu oxşadınız. Allah sizi var eləsin. Sağ olun Vasif bəy. Minnətdaram. Allah sizi var eləsin. Göyçayımızın fəxri söz. Nə yaxşı varsınız. Sizin kimi yaradıcı insanlara vallahi Göyçayımızın çox ehtiyacı var. Nəyə görə? Yetişən gənclik görsün ki, Göyçayda belə gənclər yetişib çıxıb və Göyçayı qabağa aparmağa qadir insanlar var. Allah sizi. Göyçayın belə də təməli olub həmişə. Hər şübhəsiz, bəsindən, resursadan bura. İskəndər Coşqun, Əlkərim, Əzəmətli bunlar hamısı Göyçayın. Belə olmaq əslində bu olsun. Bəli, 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 bəli. Təşəkkür edirəm. Minnətdaram, çox sağ olun, minnətdaram.